Mübariz, sabahınız xeyirli olsun. Buyurun, eşidirik sizi. Sabahınız xeyirli olsun. İslamı Ukrayna'da paytaxt Kiyev'deyim yenə. Ötən günə qədər, ötən gecəyə qədər dayanmadan hər gün Kiyev'de daxil olmaqla Ukrayna'nın bütün vilayətlərində, cəbhədən kənar vilayətlərində, demək olar ki, Ukrayna'nın bütün ərazilərində dayanmadan hava hücumu təhlükəsi müşahidə olunub, hava hücumu olub. Onların əksəriyyətinin Ukrayna hava hücumundan müdafiə sistemi tərəfindən qarşısı alınsa da dağıntılar da var. Ümumiyyətlə, son bir aydır demək olar ki, Ukrayna'nın bütün ərazilərində əsasən hava döyüşü olmaqla bütün ölkə ərazisində müharibə gedir. Yay və payız aylarından fərqli olaraq. Əsasən Ukraynanın Belarusiyla sərhəd vilayətləri bu, Rovno vilayəti, Ştomir vilayəti, Vinnitsa vilayəti, Kiyev vilayəti, Çernigov vilayəti, o cümlədən Rusiya ilə sərhəd vilayətləri əsas hədəf nöqtələridir. Ötən gecə daha çox da Kherson və Donetsk vilayətində qarşılıqlı döyüşlər davam edib. Ukrayna ordusu ötən gündə Ukrayna Ali Radasının Təhlükəsizlik Komitəsinin deputatlarının açıqlamalarına da görə hücumdan daha çox müdafiə sisteminə keçiblər. Bu, əsasən müdafiəni gücləndirirlər. Bu, Qərbin, xüsusilə də Amerikanın növbəti hərbi paketi dondurulması ilə əlaqədərdir. Ötən günlərdə açıqlama da verildi ki, dekabr ayında qəbul olunacaq qərarı, gözlənilən qərar yanvar ayına qədər təxirə salınıb Qərb tərəfindən, Amerika tərəfindən. Bu da ciddi təsirdir, mənfi təsir deməkdir. Ukraynada gedən müharibəyə olduqca ciddi təsir deməkdir. Və bunun fonunda Ukrayna rəhbərliyi, istər siyasi, istər hərbi rəhbərliyi birgə bəyanat verdilər, rəsmlərin açıqlamaları fonunda bəyanat verdilər ki, Ukrayna B planına keçəcək, amma təslim olmayacaq. Daha çox daxili resursların, daxili hərbi sənayeni gücləndirməyə qərar veriblər. Yəni, əllərin, qeyri-rəsmi dildə desək, əllərində nə var, onunla döyüşə gedəcəklər. Və eyni zamanda açıqlama da verildi. Bu, dünən açıqlama verdi. Mariana Bezugula, Ukrayna Hakim Xalqın Xidmətçisi Partiyasından Ukrayna Təhlükəsizlik, Ali Radasının Təhlükəsizlik Komitəsinin üzvü belə bir açıqlama verdi ki, Ukrayna Ali Radasında yeni qanun layihəsi müzakirə olunur. Bu, səfərbərliklə bağlıdır. Səfərbərlik demək olar ki, bu qanun layihəsində kütləvi hala keçir. İslam çağırış yaşı minimum həddən 27 yaşdan 24 yaşa yendirilir. Qadınlar hərbi məsuliyyətə cəlb olunur. Yəni, qadınlar da hərbi çağırışçı məsuliyyəti daşıyacaqlar. İstər ölkədən getmək, istər ölkədən çıxmaq, istər hərbi təlimlərə qatılmaq şərtləri ilə daha konkret desək, qadınlar artıq hərbi çağırışçı statusu daşıyacaqlar, 3 aylıq hərbi təlimdə iştirak edəcəklər və o cümlədən kişilərlə bir yerdə təcili, yəni fövqəladə hal yaranarsa, bu nəzərə alınır ki, yəni B planına keçidi yəqin ki, nəzərə alınır. Qadınlar da döyüşlərə cəlb olunacaqlar. Yaş məhdudiyyəti göstərilməyib, bu yəqin ki, kişilərlə paralel olacaq. Çünki Ukraynada hazırda kişilərin son yaş həddi 60 yaşdır. Yəqin ki, qadınlarda da bunu 50-55 yaş civarında bunu hesablayacaqlar. Qanun layihəsi hazırda Ali Radadadır. Hazır ki, situasiyanı nəzərə alsaq, hazır ki, açıqlamaları nəzərə alsaq ki, B planına keçirlər və s. Yəqin ki, bu ay ərzində qanun layihəsini müzakirə edib qəbul edə bilərlər. Ümumilikdə vəziyyət gərgin olaraq davam edir. Hərbi ekspertlərinə verdiyi açıqlamaya görə dayanan hərbi yardımın, siz bilirsiniz ki, bu hərbi yardım, ümumiyyətlə, maliyyə yardımı, tək hərbi silah-sursatı əhatə eləmir. İslam eyni zamanda Ukraynada hərbiçilərin maaşından tutmuş sosial müavinətlərə qədər əhatə eləyir. Çünki Ukraynada işsizlik demək olar ki, 90-95% qeyri-rəsmi rəqəmdir. Mən özümdən müşahidələrim əsasən deyirəm. Təxminən dayanıb və ölkənin iqtisadiyyatı əsasən xaricdən olan yardımlardan asılıdır. Bunun fonunda hərbi ekspertlər açıqlama verirlər ki, bu Ukraynanın iqtisadiyyatına da güclü təsir edəcək ki, müharibə fonunda heç də arzu olunan hal deyil. Buna baxmayaraq, yerli mətbuatın, yerli mərkəzlərin keçirdiyi sorğulara görə əhali hazırki siyasi hakimiyyətdən narazılığını bildirərək, çünki buna səbəb hazırki vəziyyətə gəlib çıxmaqdır. İstər, məsələn, Ukraynanın qonşularla, qərb qonşularıyla demək olar ki, dost münasibəti qalmayıb. Polşa ilə, Slovakiya ilə, Macaristanla ciddi problemlər yaşayırlar, sərhədlər bağlanıb. Bunu da əsaslandırırlar ki, siyasi əsaslarlardır. Əhali də daha çox buna narazılıq eləyərək bunun fonunda ümumilikdə səfərbərliyə hazır olduğunu bilir. Mən üzr istəyirəm, digər bir məlumat da bu səfərbərliklə bağlı, bu daha çox yəqin ki, izləyicilər üçün maraqlı olar. İndi Ukrayna müharibənin əvvəlindən biz əvvəllər də demişdik, bir ailədən elə insanlar var ki, 2-3 nəfər könüllü olaraq döyüşə gedirdilər. Onlar demək olar ki, il yarımdan çoxdur. Nəinki hərbi xidmətdə, birbaşa döyüş bölgəsindədir. Bu da istər-istəməz bir insanın bir ildən artıq döyüşməsi fonunda Ukraynanın cəmiyyətində narahatçılıq yaradır. Onlara da bu döyüşdən sonra 90
günlük və 3 ay və yaxud da ki 4 aylıq 120 günlük məzuniyyət verməyi nəzərə tutdular. Eyni zamanda psixoloji rehabilitasiya dəstəyi nəzərə tutdular ki, çünki bu ciddi haldır. Bunlar olmasa, siz təsəvvürləyin ki, Ukraynada geniş miqyaslı müharibə gedir və müvəqqəti təxliyə olunanların sayı təxminən 100 minlərlə olacaq. Onların cəmiyyətdə inteqrasiyası ciddi problemlər yarada bilər. Hətta belə bir Ukraynalı bir general belə bir bəyanatla çıxış edir ki, onları indiyənə qədər sosial şəbəkədə döyüşənlər, yəni dırnaq arası sosial şəbəkədə döyüşənlər əvəz eləməlidir. Çünki onlarla yanaşı Ukraynada hərbidən yayınanlar da var. Müxtəlif yerlərdən yalnız sosial şəbəkədə dəstəklərini ifadə eləməklə kifayətləndirir. Aydın Mübariz, təşəkkür edirik bu detallı informasiyalar üçün. Çox sağ olun. Qoruyun özünüzü. Sağ olun.